Yumurtadan niyə qan ləkəsi olur? Qan ləkəsi olan yumurtanı yemək təhlükəlidir mi? Gündəlik olaraq yediyimiz tərkibində A, D, E və B qrupu vitaminləri olan yumurtanın faydaları haqda yəqin ki, məlumatınız çoxdur. Bir sözlə, yumurta həkimlərin, dietoloqların məsləhət siyahlarının başında gələn qidadır. Amma bəzən bizi yumurta yeməkdən çəkindirən hallar da olur. Məsələn, bəzi hallarda yumurtanın sarısında görünən qan ləkəsi. Bu halla rastlaşdıqda hətta həmin yumurtanı atanlar da olur. Maraqlıdır, yumurtanın sarısında rast gəlinən qan ləkəsi nə ilə bağlıdır? Elm adamlarının açıqlamalarına görə, yumurta formalaşan zaman bəzən damarlardan gələn qanın bir hissəsi sarıya daxil olur. Bu səbəbdən də yumurta sarısında qan ləkəsi əmələ gəlir. Bundan başqa, qan ləkəsi daha çox qəhvəyi rəngli yumurtalarda və yaşlı toyuğun yumurtalarında ortaya çıxır. Bununla yanaşı, qan ləkəsi toyuğun qaraciyəri ya da yumurtalığında qan laxtaları olmasının göstəricisidir. Yumurtlama zamanı toyuğun yumurtalığında kapilyar damarının partlaması da belə bir mənzərəni ortaya çıxarır. Yumurtanın qabığında əmələ gələn qan izləri də yumurtalığın iltihabı və digər oxşar problemlərlə izah olunur. Gələk əsas suala, bəs qan ləkəsi olan yumurtanı yemək olarmı? Mütəxəssislər bildirirlər ki, qan ləkəsinin insan sağlamlığı üçün heç bir zərəri yoxdur. Belə yumurtanı rahatlıqla bişirib yiyə bilərik. İstər yumurtanın içindəki, istərsə də qabığındakı qan ləkəsi dada və keyfiyyətə mənfi təsir etmir. Görünüşü xoşa gəlməzsə, qan ləkəsini diş çöpü və ya çəngəllə ayırıb götürmək də olar. Mütəxəssislər yumurta alarkən yalnız bir məqama, məhsulun təzə olub-olmamasına diqqət etməyi tövsiyə edir. Yeri gəlmişkən, qan ləkələri əsasən kənd yumurtası adlandırdığımız yumurtalarda olur. Broiler yumurtalarında belə hala çox az rast gəlinir. Çünki bu yumurtalar satışa çıxarılmazdan əvvəl özəl bir üsulla seçilir.